İnsan ömrü qaçış cığırına bənziyir. Bu cığırda həyat qarşımıza müxtəlif adlarda bir çox maneələr çıxarır. Biz arzularımıza çatmaq üçün həmin maneələri keçməyə çalışırıq. Bəzən kiçik saydığımız elə əngəllər olur ki, bizim həm arzularımızı, həm də həyatımızı əlimizdən alır. Xahiş edirəm, məni yalnız buraxın. Yaxşı. Təəssüf ki, siz bürger xəstəliyə tutmuş. Hansı ki, bu xəstəliyə yalnız siqaret çəkən insanlarda rast gəlinir. Əgər siqareti tərk etməsəniz, xəstəlik inkişaf etməkdə davam edəcək və nəticədə ayaqlarınız amputasiya olunacaq. O sizi bitirməmiş, siz onu bitirin. Həkim, bu cür cümlələr çox eşitmişəm. Bunlar hamısı şişirilmiş söz yığınıdır. Kiçik tütün parçası mən kimi idmançıya nə edə bilər? Mən belə həyat arzulamırdım. Nə elədim mənə? Yox, yox, bu cür yaşaya bilmərəm. Hər il dünyada siqaretin səbəb olduğu xəstəliklərdən bu və ya digər yollarla 3 milyondan çox insan dünyasını dəyişir. O sizi öldürməmiş, siz onu öldürün. Siqareti tərk edin.